2 iyul gecə saat 12-dən səhər 5-ə dək Bakı şəhəri Nəsimi rayonunun Alı Mustafayev küçəsində yalnız 20 yanvar dairəsi istiqamətində tunelin çıxışında aparılacaq təmir işlərindən bağlı nəqliyyat vasitələrinin hərəkəti tam məhdudlaşdırılacaq. Sürücülərdən qeyd olunan saatlarda söz gedən hissədə hərəkətdə olarkən diqqətli olmaları, yol hərəkəti qaydalarını riayət etmələri və ərazidə quraşdırılmış müvəqqəti yol nişanlarının tələblərinə uyğun avtonəqliyyat vasitələrini idarə etmələri xahiş olunur.